Maske mənim üçün maraqlı deyil, yəni o insan haqqında danışmaq. Başa düşürsəniz? Niyə danışırsınız? Dəfələrlə mənə, yox, sözümü nəyə gətirəm, imkan ver, fikrimi mən tamamlayım. Dəfələrlə mənə Damla haqqında sual veriblər, mənim üçün bu insan maraqlı deyil ki, mən onun haqqında nə fikirdeyim? Mən bilirsiniz, hansı insan haqqında fikir deyərəm. Mən özünə hörmət qoyan, ondan sonra necə deyim, həyatda necədir, efirdə də elə olan. Mənim haqqında məsələn. Məsəl üçün, kameraya oynamayan, özünü tamaşaçıya olmadığı tərzdə, özündə göstərəm, olmayan keyfiyyətlərdən çıxıb, mən bu, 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 bu deyən Kesin insan haqqında, be, hə? Bir dəqiqə, fikrimi tamamlamağa imkan ver. Mən heç vaxt o insan haqqında çıxıb fikir bildirmərəm, bilirsən niyə? Mən bilirəm ki, sən axı o deyilsən, mən sən haqqında nə deyə bilərəm? Sən çıxıb, məsəl üçün, bax bir misal çəkim, müsahibələr verir də, indi hamının şov biznesin içində isə hamını izləyirəm, Təranənin də müsahibəsini izləyirəm, sən də müsahibə və Tahirənin də hamını izləyirik də. Ay, sağ ol. Sən çıxırsan, kameraya oynayırsan da, fakt bunu hamı bilir ki, sən həyatda tamam başqasan, kamera qarşısında tamam başqasan. Sən çıxıb deyirsən ki, mənim uğurlarımın üzərində heç bir kişinin imzası yoxdur. Mənsumə adını sənin üstündən götürüb, sənə Damla adını verib, səni bu səhnəyə gətirən Rəhman Əliyev olub və sən onun proyekti olaraq gəlibsən bu sahəyə. Düzdür mü? Mən də onu elə tanımışam. İndi bir söz deyim. Mən həmişə çıxıb düzünü danışanda deyirlər ki, ay Allah, Afaq Odalovda aləmi qatdı birbirinə. Amma mən Şərbətdən danışdım. Nə olsun? Yəni, özünü niyə olmadığın kimi təqdim edir sənə? İnsana təsir eləyən odur ki... Çox danışanda düzgün danışırsan, utanmırsan deyəcəyən bir yer qoymamışsan. Amma bayaqdını gərək deyəm yəni. Deməyim odur ki, mənə məsəl üçün Damla haqqında sual verəndə mən o qız haqqında heç nə danışmaram. Çünki mənə maraqlı deyil. Yəni, deyirsiniz ki, rol oynayır. Rol oynayır, əlbəttə ki, rol oynayır.